Milli Şura və Azərbaycan Xalq Cəbhəsi Partiyası oktyabrın 19-u miting keçirmək üçün Bakı Şəhər İcra Hakimiyyətinə müraciət edib. Müraciətdə hələ ki Bakı Şəhər İcra Hakimiyyəti tərəfindən cavab verilməyib. Sosial şəbəkələrdə Bakı Şəhər İcra Hakimiyyətinin mitingə icazə verməməsi təqdirdə razılaşdırılmamış miting keçirmək çağırışları çoxalıb. Bakı Şəhər Baş Polis İdarəsinin mətbuat xidmətinin rəhbəri Elşad Hacıyev kanalımıza müsahibəsində bildirib ki, qanunvericiliyə uyğun olaraq paytaxtda Bakı Şəhər İcra Hakimiyyəti ilə razılaşdırılmayan istənilən siyasi aksiyanın yaxud mitingin qarşısı polis tərəfindən qətiyyətlə alınacaq. O vurğulayıb ki, yığıncaqları, mitinglərin, nümayişlərin, küçə yürüşlərinin və piketlərin təşkilinin və keçirilməsi qanunla müəyyən edilir. Polis yalnız qanunvericilik çərçivəsində paytaxtda hüquq qaydasının təmin olunmasında üzərinə düşən vəzifələri həyata keçirəcək. Qanunvericiliyə uyğun olaraq paytaxtda Bakı Şəhər İcra Hakimiyyəti ilə razılaşdırılmayan istənilən siyasi aksiyanın yaxud mitingin qarşısı tərəfimizdən qətiyyətlə alınacaqdır. Yığıncaqların, mitinglərin, nümayişlərin, küçə yürüşlərinin və piketlərin təşkilinin və keçirilməsi qanunla müəyyən edilir. Polis yalnız qanunvericilik çərçivəsində paytaxtda hüquq qaydasının təmin olunmasında üzərinə düşən vəzifələri həyata keçirəcəkdir.